Ağstafa rayonunda keçmiş məhkum 3 nəfəri güllələyərək qətlə yetirib Böyük Kəsik kəndi ərazisində nəsillər arasındakı köhnə ədavət cəza çəkmə müəssisəsindən yeni qayıdan şəxsə görə qızışıb. 1994-cü il təvəllüdlü Süleymanov Elnur Ramiz oğlu kütləvi dava zamanı insanlara odlu silahdan atəş açıb. Ölənlərin üçü bir ailənin üzvüdür. Bunlar Musayeva Şərqiyə, Musayev Şəmsəddin və Musayev Novruzov. Ölən digər şəxsin adı dəqiqləşdirilir. Məlumata görə 1960-cı il təvəllüdlü Cəlilova Zeynəb isə təsadüfən açılan atəşin qurbanı olub yaralılar. Sadıqlı kənd sakini 1964-cü il təvəllüdlü Əhmədova Nilpar, 1999-cu il təvəllüdlü İbrahim Abdullayev, 1951-ci il təvəllüdlü Nüsrət İsayev və 1961-ci il təvəllüdlü Rəsul Həsənovdur. Yaralılar Ağstafa rayonu mərkəzi xəstəxanasına yerləşdirilib. Məlumata görə cinayətin səbəbi ailələr arasında olan qan davasıdır. Fərrux Novruz və digər qardaş 2007-ci ildə Elnurun atası və əmisini qətlə yetiriblər. O vaxtdan bəri ailələr arasında qan davası olub. Dünyalarını dəyişən Fərrux və Novruz bir müddət əvvəl həbsdən çıxıblar. Üçüncü qardaşları isə hələ də həbsdədir.